arzumu men arzuladım, ümid arzumu men sorarladım. Bəxt ulduzumu men arzuladım, ümid arzumu arzularıma arzu ne oldur? Arzulu dünya, arzulu dünya taneye yoldu, taneye yoldu. Arzularıma, arzularıma arzu ne oldu? Arzu ne oldu? Arzulu dünya, arzulu dünya taneye yoldu, taneye yoldu. Arzular şişir, arzular boldur. Arzulu günü taneye yoldu, taneye yoldu. Arzular şişir, arzular boldur. Arzular günü yoldu. Arzu, arzu hayattır, arzu sabaha koldu kanatı. Arzu, arzu hayattır, arzu sabaha koldu kanatı. Bəli, arzu sabaha koldu kanatı. Sonrası ne tərdi onun? Ha. Arzulayıram, minlərlə arzu, arzulayıram. Ne çox həsr, arzulayıram, minlərlə arzu, arzulayıram. Bizi yaşadan xoş arzulardır, ruhdan da salan xoş arzulardır. Bizi yaşadan xoş arzulardır, ruhdan da salan boş arzulardır. Arzular şirin, arzular boldur. Arzulu günüm taleye yoldur. Arzular şirin, arzular boldur. Arzulu günüm taleye yoldur. Arzu, arzu hayattır. Arzu sabaha koldu kanattır. Arzu, arzu hayatı, arzu hayatı, arzu sabah, arzu sabaha koldu kanattı. Arzu, arzu hayatı, arzu sabaha koldu kanattı. Arzu, arzu hayatı, arzu sabaha koldu kanattı. Canımızla bağlıyız. Bu torpağa bu ile Çabaş sıralanıp da kimi gelin vereyele. Canımızla bağlıyız. Bu torpağa bu ile sıralanıp da kimi gelin vereyele. Gel bacım gel kardeşim, bir olak yumruk olak, sinesi dağlanmasın, bölünmesin bu torpak. Gel bacım gel kardeşim, bir olak yumruk olak, sinesi dağlanmasın, bölünmesin bu torpak. Yaşa, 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 yaşa benim halkım. Yaşa, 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 yaşa Azerbaycan. Ölse ya da eğilmez, düşse dara çetine, bu vükarlı halımın kurbanam gayretine. Ölse ya da eğilmez, düşse dara çetine, bu vükarlı halımın kurbanam gayretine. Azerbaycan.
Azerbaycan eğilmez, Azerbaycan bölünmez. Bir kere kalkan bayrak bir daha inmez. Azerbaycan eğilmez, Azerbaycan bölünmez. Bir kere kalkan bayrak bir daha inmez. Yaşa, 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 yaşa benim halkım. Yaşa, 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 yaşa benim baycım. Yaşa, yaşa, yaşa benim halkım. Yaşa, yaşa, yaşa Azerbaycan. Yaşasın Azerbaycan. Ve yaşasın dünyanın her bir yerinde olan bizim hem vətənlərimiz, Azerbaycanlılarımız. Bəli. Sabahınız xeyir olsun. Xoyla başlayalım. Şuşam qrupu, Şuşam qrupu olalı hələ belə eybəcər bir solist görməmişdi. Təşəkkür edirik, təşəkkür edirik. Michael Jackson'ın Azerbaycan forması. Çox sağ olun, çox sağ olun. Yox, sonra deməsinlər ki, bu niyə eynək taxıb çıxıb efirdə? Mən dünənlərim özün gördün ki, yəni gözümə burdan indi el arasında deyirlər itdirsəyi ondan çıxıb, ona görə də üzrlü hesab edeyim mən. İtdirsəyi nədir axı? İtin dirsəyi var. Dəyib də, pavarotda, belə pavarotda itin dirsəyi dəydi gözümə. Can bala, can, can, can. Gözdə qoymaq keçib. İt, it qurd nəfsindən Allah səni hifz eləsin oğlum. Amin, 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 hər bir, üzəri yanı qoy, biraz üzəri yandırım. Bəsdir görə, hər gündə üzəri yandırır. Xoş gəldiniz. Necəsiz? Yaxşısız, maşallah. Günə pozitiv başlamaq lazımdır. Günə gözəl başlamaq lazımdır. Bəli, gözəl başlamaq lazımdır. Bəli, sənə nə olub, özümə gəl. Ay, bu günlərim sevinçli gündür dənə. Özünə gəl. Bəli, bugün fevralın 7-si. Bəli. Azərbaycan tarixi üçün, Azərbaycanlarımız üçün, Azərbaycan üçün önəmli bir gündür. Bəli. Və 18 yaşdan, yəni 18 yaş daxil olmaqla hər kəsi seçkilərdə səs verməyə dəvət edirik. Bəli, mütləq səs vermək lazımdır. Bugün aktivik, bugün səhraçılandan şəhərimizdən qaçaqaçdır və əlbəttə ki, gözəl bir haldır. İnşallah, hər kəsə uğurlar arzu edirik bu yolda. Təbii ki, biz özümüzdə çəkilişimizi, canlı efirimizi idarə etdikdən sonra hamımız bir nəfər kimi seçkilərdəyik və öz səsimizi mütləq şəkildə dəyərləndirəcəyik. Bu bizim taliyimizi həll edir. Bu, hər bir vətəndaşın bir səsi çox önəmlidir. Mənim səsimlə nə olacaq deyib özünüzü ixtisar etməyin Azərbaycan vətəndaşları siyahısından və ona görə də özümüzü tuturaq. Hər bir kəsə səs vermək bizim hüquqi, həm də vəzifə borcumuzdur. Ona görə də çağırılmış yerdə ar eləmə, çağırılmamış yeri dar eləmə. Sən əgər seçkilərə çağırıblarsa, get səs ver də. Bəli. Bəli. Səni seçib çağırıblarsa ora, ki SMS-lər artıq neçə gündən, gün əvvəlcədən gəlməyə başladı. Ona görə də hər bir kəsin xəbəri var. Odur ki, efirimizdən sonra bizə gedirik. Siz hələ indi yuxudan oyanmışsınızsa, təbii ki, bizə baxıb, bizi izləyib və mükəmməl qonaqlarımız var. Onların gözəl, səviyyəli, keyfiyyətli ifalarını dinlədikdən sonra hamımız bir nəfər kimi seçkilərə. Bəli, 7 fevral 2024-cü il gedirik. Hər birimiz prezident seçkilərində öz səsimizi dəyərləndiririk. Və hal-hazırda haradasınız, hansı məntəqəyə yaxınsınızsa, onsuz da elə sizə SMS də oradan gəlib. Ona görə də ünvanınızı, məntəqənizi, ərazinizi gözəl bilirsiniz. Seçki dairələrində səs verməyə hər kəsi dəvət edirik. Bax belə, onu nə var bölməyə? Aman Allah! Çox gülməli görünür səndə gözündə eynəklə, əlində o ətlə. Aman Allah! Yox, əsli... Balta lazımdır buna, özdə balta... Əsli evdar kişi mənzərəsi. Mən bir dənə baltanı vursam, bu stol qırılacaq. Narad olma, Pərvin gəlib, Pərvin bilirsən, ikinci ixtisası da James Bondluqdur. Gələcək bir dənə sənə cümləşək, onu parçalayacaq. Yaxşı. Bax belə.
Tələsmədən nə olub ki? Tələsmə, reklam fasiləsindən sonra başlayarsan bişirməyə, burada nə var ki? Yox, onsuz bu... Valeh bölər onu sənin üçün. Efir vaxtı çatmayacaq pişməyinə, okey, amma belə bişirilmə problem yoxdur. Bu bölmək var axı. Sən bu işin mütəxəssisi sən, canım. Eləyəcəm, narahat olmayın. Bəli, biz başlayırıq günümüzə. Bugün elə səslər var ki, səhərinizi inanın, yəni fərqli açacaqsınız, fərqli başlayacaqsınız. Mən o gentlemandır, mən bilirəm. Ona görə gözəllər gözəli bir xanımla başlayacaq, gözəllər gözəli. O. Sən lazım idin, Zümrün. Güya ki, sən mənim dediyim cümləni başa düşmədin. Dedim, o gentlemandır, anlayışlı olacaq. Mən gözəl xanımı dəvət eləyəcəm. Yox, mən indi gəlmişəm, elə. Mən indi gəlib çıxmışam. Xoş gəlin, səfalar gətirmişsən. Buradan bura yaşayırsan da, istənilən vaxt gələ bilərsən. Oxumuş adam başqa şeydir. Bəli, mən gentlemanam. Ona görə də bu koridordan xanımı öz müşahidimlə gətirmişəm. Siz həmişə kimi yanlış anladınız. Buyurun. Ay Allah, xanım o qədər gözəldir ki. Respublikamızın əməkdar artisti. Arzu Əliyeva bizimlə bərabərdir. Ay, bəli. Bəxtəvərdir, sevib sevilənlər. Siz də çox gözəlsiniz. Çox sağ olun, Zümrüt xanım. Xoş gördük. Xoş gəldiniz. Çox sağ olun, bu özəl, gözəl gündə məni də dəvət etmişsiniz. Studiyada olan bütün sizin əməkdaşları, əməkdaş sayılırsınız artıq. Bəli, bir yer birlikdə çalışırsınızsa. Bütün sizin heyəti, gözəl tamaşaçılarımızı buradan salamlayıram. Mən gözləyirdim ki, proqrama gələn dediyim, biz başqa yerlərdə rastlaşırıq əslində. O qədər gözəl enerjiniz var ki, mən şəxsən imkanım olanda proqrama baxma. Bilirsiniz ki, zaman olmur. Evdə olanda da nə bilim, YouTube vasitəsindən başqa şeylər, yəni hamının evində olan... Ən çox sosial şəbəkədə çıxırıq, onsuz da bir çox numarası. Baxırlar, amma mənim zamanım olanda həqiqətən, çünki mən gözəl enerji alıram, mən enerji ilə yaşayan adamı ümumiyyətlə fikirləşirəm ki... Mən də, eynə. Hə, o üsbət auranı almadımsa qaçıram orada. Bəli, o negativi kökləməkdənsə, cəmləməkdənsə üzərinə... Ona görə bu çox önəmlidir, səhər-səhər izlədiyim proqram. Proqramın aparıcısı, qonaqlar çox önəmlidir. Mən də çalışıram ki, hər zaman müsbət enerji ötürüm tamaşaçılara, çünki bizim işimiz budur zətən. Və ümumiyyətlə, bir şey deyim ki, çox ünsiyyətdə olmasaq belə, o enerji məsələsi ki var, müxtəlif yerlərdə harada üz-üzə gəliriksə, elə bilirəm ki, 40 ildir tanıyıram. Əslində, tanıyırıq. Səhnədən artıq gün neçə illərdir ki, Arzu xanımı bilirik, tanıyırıq. Yəni, o ünsiyyət olmasa da, o alma-vermə məsələsi vardır, o enerji. Bəli, tamamilə doğrudur. O mükəmməldir. Tamamilə doğrudur. Çox təşəkkür edirəm. Mən fürsətdən istifadə edib mahnımın müəlliflərini qeyd eləmək istəyirəm. Çox dəyərli bəstəkarımız, xalq artisti bizim əvəzsiz estrada yönümündə ümumiyyətlə onun mahnıları saysız-hesabsız sevilir və inşallah uzun ömür arzu edirəm mən Faiq Sücəddinovə buradan qucaq dolusu salamlarımı çatdırıram. Qoy yaşasın, yaratsın. Sözləri isə Əli Vəlioğluna aid iki gözəl insanın ərsəyə gətirdiyi əsərdir. Mən çalışdım ki, bunu belə deyək də, bir az bilirsiniz ki, mən muğam ifa etsəm, bir qədər yaddı mənim ifa etdiyim janrı, amma istəyirəm ki, tamaşaçılar bu yöndə görsünlər, bilsinlər ki, muğam ifaçılar tək muğamla kifayətlənmirlər. Yeri gələndə estrada mahnısına da müraciət edə bilir, klasik əsərlərimizdə ifa edə bilirlər. Maşallah, son illərdə, yəni xanəndələrimizin, demək olar ki, əksəriyyəti... Çünki tamaşaçı tələb edir, tamaşaçıya maraqlı olur ki... Sən, bəzi tamaşaçılar da var, qıcıqlanırlar ki, siz muğam ifaçısınız, mən istəyirəm, siz belə... Elə bilər, bir ömür boyu muğam oxumaz. Amma təbii ki, o da lazımdır. Təbii ki, mən muğam ifaçıyam, mən xanəndəyəm, bu yolu tutmuşam. Amma niyə də bu tərəflər görünməsin? Bəzən istirad ifaçılar da fikirləşək ki, hər muğam ifaçısı mahnı oxuya bilməz. Mən təbii ki, hər oxuya bilməz, amma çoxları kifayət qədər bu işin profesionallığına artıq yol alıblar. Təhsilini alırlar, mən şəxsən özümün vokal təhsilim var, fürsətdən istifadə edib mən birinci növbədə ustadımı, Mənsum müəllimi salamlayıram, xalq artistimiz, dəyərli sənətkarımız Mənsum İbrahimovu salamlayıram. O bizim nəyimizdir, məcnunumuz. Bəli, mən də onun məcnunum, səhnədə leylisiyəm təbii ki. Danışmışım bu barədə Mənsum müəllimlə. Bəli, və vokal təhsilimi də mən
Samir Cəfərovdan almışam. Yenə xalq artistimiz çox dəyərli insan. Yəni baxın, bizi yetişdirən kimlərdir? Bizi belə deyək də bir sənət insanı kimi püxtələşdirən kimlərdir? Oradan baxıb yola çıxanda artıq bilirsən ki, bu insanın yolu haradır? Ciddi sənətlə məşğul olan, musiqi ilə məşğul olan və təbii ki, mədəniyyətimizə xidmət etmək bizim şüarımız yalnız budur. Sizin öz özünüzün də var indi hal-hazırda tələbələri yetişdirirsinizmi? Yox, növbə üzümüzə gələn ildən əslində bir qısa bir müddətliyinə müəllimlik fəaliyyəti göstərmişəm. Sadəcə olaraq o vaxt təhsil alırdım, magistr biləsində oxuyurdum. Biraz mənə çətin oldu. Dedim ki, qoy hələ özümü püxtələşdirim. Bir dəfə mənsin müəllimə dedim. Deyir ki, hey, mən də elə hiss edirdim. Deyirəm, müəllim, mən elə biləm, çox gəncəm hələ, çox tezdir də. Yəni, müəllim bir imicdir. Qarşındakı tələbə səndən çəkinməlidir. Mən elə hesab edirəm. Doğru pedagog adı. Mən çox gözəl gənc müəllimlərim olubdur. Çox gözəl münasibətimiz olub institutda oxuyan vaxtı. O qədər sevirdim ki, biz onlarla dost kimi idik. Amma mən fikirləşirəm ki, insan müəllimdən çəkinməlidir. Məsələn, bəlkə mən ustadımdan çəkinmişəm, hər zaman onu yolda gözləmişəm deyə. Aysa, o nöqtəyi nəzərdə elə bilirdim ki, biraz gənc görünür. Sonra da baxıram ki, yaş gedir. Çox da gəncsiz. Çox da gəncsiz. Danışacaq bütün bu. Biz ayaq üstü bütün mövzuları danışdıq. Pərin yoruldu. Mən gedim oturma gəlir. Biz ayaq üstü danışdıq bütün mövzuları. Həbbi ki, buyur, əyləş ürəyin istəyən hər yerdə. Bir də Arzu xanım həmişə geyim keçimi ilə, tərzi ilə də fərqlənib. Bax, danışacaq bu barədə də. Çünki dediyin kimi, muğam ifacısı demək, həmişə düşünmüşük ki, bəlli bir çərçivə salları. Əlində qaval, yəni muğam ifacısı oturub muğamını ifa eləməlidir. Amma son illər artıq elə mənsum müəllim özü başda olmaqla, istər təyyar müəllim olsun, istər bizim digər müəllimlərimiz, hazır ki, bizim efirə ən çox gəlib gedənlərdir. Mənim həm də çox yaxın dostlarım, Allah onları var eləsin. Onlar bizə bir daha sübut etdi ki, və xanım xanəndələri bizə sübut etdilər ki, əslində muğam oxuyan adam çox gözəl lirikada oxuya bilir. Çox ürəkdən o namələrlə hər bir janrı özünküləşdirə bilər. Biz bunu gördük artıq neçə illərdir. Amma bir də tərz məsələsi var ki, xanımlar çox fərqlənirlər. Bəli, xanəndələrimizin geyim keçimi çox fərqlənir. Tərz olaraq da, yəni siz də həmişə seçilməsiniz. Bu barədə də danışacaq. Qapıda duran oğlan, boynunu buran oğlan, sən ki bu evin uşağısan, qalma elə, elə oğlan. Baxma elə kənardan. Tərbilə tifıq. Bir bülbüləm xoş nəfəsi, hər dəmimdir bahar fəsi. Bir bülbüləm xoş nəfəsi, hər dəmimdir bahar fəsli. Xoşlamıram dar qəfəsi, bağban məni yaralama, öz yurdumdan aralama. Xoşlamıram dar qəfəsi, bağban məni yaralama, çəmənlərdən aralama, çiçəklərdən aralama. Bir çiçəyə mal qulaşı, üstəki şey üzü qaşı. Bir çiçəyə mal qulaşı, üstəki şey üzü qaşı. Sevmirəm boran qışı, sevmirəm boran qışı. Küləy məni yaralama, bu yerlərdən aralama. Sevmirəm boran qışı, sevmirəm boran qışı. Babam məni yaralama, bu yerlərdən aralama. Çiçəklərdən aralama, çəmənlərdən aralama. Çiçəklərdən aralama. Hay, nə gözəl. Bu duruşu da yaddan çıxartmayaq da, bu duruş. Bəli, var elə insanlar. Hələ də o duruşu düşünərək. Çox sağ olun, təşəkkür edirəm. Sənəti unudurlar. Belə. Vəssalam. Sən necə dayanırsan, Məcid? Aktorlarımız necə dayanırlar? Necə? Aktor duruşu da göstər. Aktor duruşu deyəndə, yəni ümumi duruş götürürsənsə, ümumi duruş budur. Düz duruş. Həyatı boyu elə durmuşsan. Necə? Həyatı boyu səhnədə elə dayanmışsan. Sən nə qədər diqqətçil deyilsən. Bayaqdan görmürsən, orada da tədiyamışam. Mən sənin səhnəndən danışıram, ora sənin səhnəndən deyil. Mənim səhnəmdə duruş yoxdur. Ancaq bəlidə oturuş var, uzanış var, belə bir şey var. İndi gördük kimdir daha diqqətçil.
Ha, ama orada eğlenemiyorum da Zümrüt. Sahneni bil. Bugün... Yerini bilin başka bir... Sahneni bil. Zümrüt, bir tane yemeği pişirirəm. İndi tamaşaçılar da bakırlar. Deyəcəklər ki, bu boyda tikəni niyə atıb ora? Tikə dedi, sümüklü zab bu boydadır. Səbəb nədir? Yəni ki, əslində bu borç eləmək istəyirəm. Məsələ nədir? Ama... Borç eləyəndə yox, sözsüz ki, ət əvvəzdən qaynatmaq lazımdır və xırda-xırda. Belə xırda-xırda deyəndə hərə... Bəli, ət sümüklü aralanmalıdır. Sadəcə olaraq bunu buraxmaqda məqsədim odur ki, həm vaxt azdır, həm də ki, sümüyün kalsisi var. Vitaminləri çıxdı. Bəli, qoy çıxsın suyun canına, canına çəksin və ondan sonra sonda əti özümüz sümükdən ayırarıq. Yəni onu da bacarırıq. Ət sümükdən ayrılacaq, bəli. Bəli, onu da kim eləyəcək? Sözsüz ki, bizim Zümrüt xanım öz əlləri ilə əti partalayacaq, sümükdən ayıracaq. Necə? Qəssablar qan eləyir sənin əlindən. Balta kəsməyəndə Zümrütə zəng eləyək. Ay Zümrüt, biləyəsən zəng, gəl bu sümüyü ayır, biz işimizi çıxırıq. Bax, 20 ilə yaxındır məni tanıyır. Görmüsən məni sümükdən əti ayıran? Xoş gəldin əvvəl. Fərmin, yadıva sal, ha, yadıva sal. Fərmin, bayaqdan gəlmişsən, burada gəlmişsən. Nərdəyə gedəcəyik o hez. Hər vaxtın seyir olsun. Mən tamaşaçıları da salamlayıram, səni də salamlayıram. Bizim gözəl arzumuz buradadır, mənim əzizim. Bu gözəl üçlüyə bax bir dənə, nə gözəl oxuyurlar, adam feyziyab olur. Bizim dəyərli piyanistimiz də əyləşib. Salamlayıram hər kəsi. Nərgiz xanım Əliyeva da gəlməyib hələ Nərgizimiz. Bu. Bəli. Yeyib içmək məsələlərində ki, dalaşırsınız, məni qatmayın. Mən ümumiyyətlə ət yemeyən bir insan. Niyə yemirsən ki ət? İndi mövzumuz o deyil. Mənim xətirmə xaric eləm o yeməyi ye, bu söhbət qarlarsın. O şəziyyət çəkir orada. Susun, hə? Yoxarda Fərvin nəzri də var, deyin biləsən. Mən çox xoşbəxt bir aparıcıyam ki, biz reklamdan dönüşdə hiss elədiniz, burada mübahisə gedirdi. Sizcə nəyin mübahisəsi gedirdi burada? Nəyi? Canlı ifa eləyəcəklər. Deyirlər ki, mən nə oxuyacam? Fərvin deyir, mən nə oxuyacam? Arzu xanım deyir ki, mən elə bir mahnı oxuyacam ki, sənin səsin o mahnı oxumağa çatmayacaq. Yəni, canlı musiqi ilə canlı oxuyan başqa şey. Xaric eləm Zümrüt xanım danışa-danışa. Arzu xanımın göstərin, görün o sözü deyəcək adamdır bu. Heç var, heç var, heç var. Ay, ara-qıra qarışdırır. Biz ancaqdan elə deyəcək kimi bahsəsi edə bilərək. Heç onu deyirəm mənim. Arzu bir başqadır. Arzu mənim üçün həyatın ən gözəl tərəflərindən biridir. Mən Arzunu uşaqlığımdan tanıyıram. Bəli. Bir başqadır Arzu mənim üçün. Bizim sənətə gəlmə dönəmimiz də çox yaxındır. Düzdür, Pərvinlə aramızda yaş fərqi olsa da, mən çox uşaq vaxtından oxuyuram, o da çox uşaq vaxtından oxuyur. Amma tanınmaq nöqtəyi nəzərindən, Pərvin 2005 idi, 2006 ədəsdə. 2005, mən də 2005 muğam müsabiqəsiyəm. Sadəcə mənim 14 yaşım vardı, hələ yəni mən çox gənc idim, yerimi tapa bilməmişdim. Bilmirdim bu sənət necə davam edəcək, necə gedəcək, yəni oxuyacam, oxumayacam, tam bəlli deyildi. Amma təbii ki, mənim ustadımın əzmi sayəsində mən biraz Zümrüt xanım çəkingən olmuşam, utancaq olmuşam, belə çalışmışam gizlənim. Məsum müəllim həmişə sinifdə deyirdi ki, bugün kim oxuyacaq, bugün kim yaxşı oxusa sabah, məsələn, hansısa bir proqrama çıxıranda onu aparacam özümlə. Mən belə gizlənirdim ki, görsəmliyim də ki, məni aparmasın. Təbii ki, müəllimim və evdə də valideynlərim, ən əsas da anam. Hə, mənim hər zaman söz nəsindansı əlimdən tutub, amin, bütün valideynlərin Allah canını sağ eləsin, ataların, anaların. Atamın dəstəyi olub ki, səs mənə atamdan keçib, babamdan keçib. İnadına yenilmədən, aşıq olmadan gəl. Bu gidişin sonu kötü, qalbi kaybetmə gəl. Siyahını bırak da gel, derdisin yeter. Aşka zulmedip küsmesen yeter. Şafağım karalır, daralır geceler. Yerine hiç beni koyup sarhoş oldun mu sen? Kaderine boyun eğip dünle küstün mü sen? Yüreğine cayır cayır kor çile saçıp, göz göre göre korku saklayıp, boğazına gömülüp sustun mu hiç? Kan gittiğin yerden
bu serseri kalbi. Ama karar ver, tutamıyorum zamanı. Alper Bey. Gittiğim yerde mutlum, yerde mutlu ol. Ya da gel, kalbimde tahta sahip ol. Senin gülen yüzüne kurban bu serseri kalbi. Ama karar tutamıyorum zamanı. Ama karar ver, tutamıyorum zamanı. Ben de zamanı tutabilmirim. Ona göre de hani ritmi de tutabilmedi onsuz da. Zamanı da tutabilmirik. Ona göre de canlı canlı ifalarla geri döneceğiz. Okuyacak sizin için. Pervin Latifov, Arzu Hanım Aliyeva ve sürpriz başka ifaçılar da olacak. Ama indi yine bir ulduzla görüşümüz var. O görüntülerden sonra mutlak Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşkilatçılığı ilə Maştağa Mədəniyyət Mərkəzində Qonağımız Var layihəsi çərçivəsində bu dəfə əməkdar artist Ədalət Şükürovla görüş keçirildi. Qonaqlar müğənnini gür alqışlarla qarşıladı. Daha sonra əməkdar artist həyat və fəaliyyətindən, yaşadığı çətinliklərdən, yaradıcılıq uğurlarına söhbət açdı. Ona ünvanlanan sualları cavablandırdı. Mən həm şəxsən özüm yazıram, özüm aranjman edirəm, özüm studiyada işləyirəm. İndi artıq biraz tənbəlləşmişəm. Ürəm yaşla bağlıdır. Yoxsa yox, bu insan mənə 60 yaşım olacaq. Tədbirdə müğənni ən sevilən və unudulmayan mahnılarını səsləndirdi. Görüş və tənpərvər ifa ilə yekunlaşdı. Mən artıq burada birinci dəfə deyiləm bu mədəniyyət sarayında və artıq üçüncü dəfədir biz görüşürük. Məştağa cəmaati ilə və çox böyük belə yüksək səviyyədə mədəniyyət, hörmət, sağ olsunlar. Məncə Bakı kəndləri belədir. Allah hamısına can sağlığı versin və bugünkü konsertdə özümüz gördük. Sağ olsunlar, gəlmişdilər və mən əminəm ki, siz də göstərəcəksiniz. Xoşlarına gələcək. Qeyd edək ki, qonağımız var layihəsi hələ bir neçə gün ərzində davam eləyəcək. Apardım bizi çok pis. Uzaklara. Mahnının mahir ifaçılısının birinin yanında mahnı. Çok pis. Tekrardan ifa etmeye çalışıyorum. Ben beğenmedim. Niye? Ben benim mahnıları kulağısımı təsir edir adam. Adam bütün gününü aparır elinden alır. Ve çok garibdi ki Arzu ifa eliyle de ağlıma bilirsiniz ne geldi. Yani bu incelikte olan bir hanım, bu zarafette, bu zariflikte olan bir hanım hem bu cür okuyor, hem de siz onu sahnede Leyli'de ettiklerini görerdiniz. Yani ben o tamaşanın son dəqiqələrində kimi yani oradaydım canım. Sağ olun. Değerli. Mədara insanlar hayatı başka şeydir. Zümrüt xanım. Son saniyelerine kadar ben Sun müəllimdən. Ağ adam. Yani dəhşətli bir şeydir. Çok sağ olun. Güləşdim ilahi arzudur bu. Doğrudan arzu
bu cür, bu rolda, bu obrazda. Çünkü səhnədə insanlar var ki, divləşir, çox böyüyür. Yəni o ruhundan başqa biri çıxır elə bil. Leyli də onu yaratdı yəni. Çox sağ olun, təşəkkür edirəm. Mən həqiqətən də bu mahnıya müraciətim də əbəs deyildi. Eza xanımın bizim çox dəyərli bəstəkarımız, bizim bəstəkarlıq sənətinin incisidir Eza xanım. Onun əsərləri Pərvin bilirəm ki, çox Eza xanım müraciət edən bir ifaçıdır və həqiqətən ona ifa etmək də bir hünər tələb eləyir insanda. Bu mahnını da Eza xanımın gecəsində mənə yazmışdılar dövlət televiziyamızda. Mən sözün açıqı heç vaxtı, yəni öz ifaçı olaraq risk almazdım. Çünki çətin əsərdir, estrada. Amma məndən isə soruşmur niyə? Çünki cümləmi axıra kimi bitirməyə icazə verəndə soruş. Xahiş edirəm. Çünki danışıram yarımçıq qalır sözüm. Ona görə baş-başa veriblər. Yaxşı, onda bir döşəyətən oturum oradan bir yerdən mən də qıraqdım. Mən deyim sonra sənin fikrin tamam. Deməli, bu mahnıya müraciət eləyəm, yəni oradan olmuşdu və səhnədə mən ifa edəndə o qədər gözəl tamaşaçılardan enerji gəldi, çox bəyənildi. Ondan sonra fikrimə artıq qərarlaşdırdım ki, bu mahnını yazdırmaq olar, tamaşaçı bəyənibsə olar. Və mən Flor xanımı buradan salamlayıram, bizim çox dəyərli xalq artistimiz möhürünü vurmuş ifaçıdır və təbii ki, ondan sonra Teymur Əmrah, Pərvin Lətifov, çox gözəl yanaşma, hər biri fərqli-fərqli, çox gözəl yanaşma. Yenidən öz estrada sahəsində, mənə vokal sahəsində böyük dəstək olan Samir Cəfərov, mahnı yazdırmamda onda böyük rol vardı və Teymur Əmrahın çox böyük rol olubdur. İtirmək istəmirəm onu. Teymur müəllim mənə dedi ki, birinci mənə dedi ki, Pərvin, oxumasan xanəndəsən alınmaz. Amma məşqdə dedi, yaxşı, oxu, baxaq. Oxudum, dedi ki, o alınar. Və bəzi texnikalarını təbii ki, mənə başa saldı. Mən onu heç vaxt itirə bilmərəm. Dərin təşəkkürümü bildirirəm buradan. Dedi ki, oxuya bilərsən. Ondan sonra ürəkləndim, oxudum. İndi Pərvin desin. Çox qəşək. Pərvin Lətifov, siz də bu mahnının ifaçısı olabilirsiniz. Çox gözəl izdə ifa edildi. Ümumiyyətlə, Azərbaycanda muğam ifaçılarının içində barmaqla sayılacaq qədər mahnı janrını oxuya bilən xanəndələr var. Oxuyan demirəm, oxuya bilən çoxu oxuyur. Amma təbii ki, bu yaxşı alınmır. Çoxda da lirika çox gözəl alınır. Yox, mən deyirəm, yaxşı alınmırsa, bu deməkdir ki, yaxşı alınmır. Əksi yoxdur. Mən də deyirəm ki, mən də bəzilərdə çox bəyəndirəm. Çox az, saymaq, barmaqla. Bəlkə də sizsə düşür bəyəndilər. Üzümür, canım gözüm, barmaqla sayılacaq qədər var və arzuların sıralarından. Özü Pərvin kəskin nişancı da. O bağışlanmır, o keçmir. Bir şey deyirəmsə də, yəni belə tutalım ki, bir şey deyirəmsə də bunu yəni elminə əsaslandım. Yəni akademik mərhələdə bunu müzakirə edirəm. Mən aralıqda danışmıram. Və arzu da onun, mən də muğam oxuya bilmərəm. Məsəl üçün. Əslində çox gözəl oxuyarsan. Niyə? Mən muğam ifaçısı deyiləm, Zümrütcan. Ona görə də muğam oxuyanlarım, məsələn, amma mahnı janrı. Amma içindən gəlirdi arada, yox. Mən ara bağlayam, bağladım məsələn. Amma bir şey deyim, qadam, burada bir şey var. Mahnı janrı, mahnı janrı. O qədər böyük bir məktəbdir ki, o qədər böyük bir məktəbdir ki, riyaziyyat qədər dəqiq bir məktəbdir, riyaziyyat qədər. Yəni, mahnı janrı böyük bir məktəbdir, o qədər çətindir, o qədər çətindir. İnan mənim səmimiyyətimə deyirəm, mənim bu yaşımda, baxın, mənim piyanistim gələcək, Zərrin Muradova, bizim Milli Konservatoriyanın, qardaş, bu işləri və tərqiqsən, bizim Milli Konservatoriyanın müəlliməsidir və mən belə, məsələn, Zərrinlə bir əsəri məşq edəndə, Zümrüt, mənim 20 ildə tanıyırsan da, mənə istilik gəlir. Həyacan keçdirəmi bu yaşımda? Yəni, ruhundan keçirdirsən. 20 ildə mən klasik musiqilər ifa edirəm. O da səni həyacanlandıran Zərrin xanımı dəvət edirəm. Zərrin xanım, gəl, mənim əzizim, gəlin siz bura, siz gəlin bura. Yəni, onu deyirəm, arzu ki, insan həyacan keçdir. O qədər onun məsuliyyəti var əsərlərin, bəstəkarların. Məsələ, Can Gürovdan, Üzeyir bəydən gedirik. Arif müəllimimizə icazə verəcəksiniz. Zərrin xanım, siz Pərvini həyəcanlandıran. Xoş gəlmişsiniz. Onu tər tökdürən adam. Mən salamlayıram. Zərrin xanım, Zərrin Muradova. Buyurun, Arif müəllim öz centilmenliyini göstərdi. Sizi bura alıram. Pərvin, istəyirəm ki, sən indi o həyəcanı və o təri burada tökəsən. Zəhmət olmasa, siz də gəlin orada eləşək. Yox, ayaq üstə qalmaq olmaz.
Yox, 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 Arif müəllim. Oh, Arif müəllim, siz bizə də bilməzsiniz. Gəlin, əyləşin. Siz də bizim dəyərlimizsiniz. Buyurun, Arif müəllim. Çox sağ olun, Arif müəllim. Və Pərvin, hal-hazırda mənə çox maraqlı deyil, istəyirəm gəlmişdir, Akilim, sənin dərs proseslərimdə. Mənim dərs proseslərimdə, sən Azərbaycanın klasik ədəbiyyatından tutmuş, klasik ədəbiyyatından tutmuş, mahnı janrından tutmuş, fəlsəfədən tutmuş, bədii qiraətdən, nitq mədəniyyətindən, bütün incəsənətə aid bütün sahələrdən məlumat alasın. Onda qoy növbəyə yazın onu. Sən tək gündən onu nəzərə al. Çünki Teyyub müəllimə sözüm var. İki ildir gedirəm universitetdə dərslərə baxmağa, gedə bilmirəm. Təyyar müəllimə də sözüm var. Çağırırlar ki, xeyli, bizim əməkdar tələbələrimiz var, narahat olma, yəni statuslu tələbələrimiz var, əməkdar olan tələbələrimiz var. Yəni ki, bu mərhələ bilirsən haradır, o mərhələdir. Bu arada öyrənməyin də yaşı yoxdur. Əlbəttə, mən özüm də öyrəndim bu dəqiqə. Həqiqətən, bəzi ifaçılarımız, düzdür, biz, məsələn, mən uşaqlığımdan bakalamiyyəli olmuşam. Birinci bizim proses necə başlayıb? Kasetlərdən, qulaq asasa, disklərdən, Şövkət xanım arıba. Əlbəttə, Şuşku olmayanda da çeçələ barmaqla yığırdı, lakla birləşən, lakla böyle. Zümrüt xanım bəzən işdən bir başa yığırdı. Onu qoyub, mən diktafonundan gedirdim dərsə, biz, yəni bu son belə deyəkdə, son dönəmlər olsa da doğrudan da bizim zamanımız elə olub da kasetlərdən, disklərdən dinləyə ifa etmişik. Amma bugün təbii ki, biraz texnologiya çox gözəl inkişaf edibdir. Artıq YouTube üzərinə və digər platformalardan istədiyin şeyi tapa bilirsən. Bəli, hətta eləyə bilmədik incəlikləri belə kompüter sənçiləyir. Bəli, doğrudur. Amma mütləq canlı təmas olmalıdır. Bəli, mütləq müəllim lazımdır. Sənə o öyrəndikləri ən azı bir müddət, qısa bir müddətini aşılasın. Ona görə mütləq canlı şəkildə müəllimin yanına getməsin. Valla, öyrənməyin də yaşı yoxdur. Sən belə arada gəl. Bir iki dəfə getdim, mahnı oxudum. Arada gəl. Sağ olsun, Aytən Məhərrəmova. Aytən, öpürəm burada onun yanaqlarında. Mən də sağ olayıram, Aytəni burada. Hə, gecə ilə durdu gəldi. Bilirəm, mən o prosesdə xəbərim var. Bilirsiniz də, biz Aytənlə çox yaxın rəfiqəyik. Bildiyinizdən də çox yaxın. Həm də gözəl duetlər var. Mənə dedi ki, siz hələ heç nə bildirməmişdiniz burada, Zümrüt xanım. Dedi, Zümrüt bir mahnı yazdırır. Dedim, nə? Dedi ki, görərsən, dedi, bir gözəl səsi var Arzu onun. İndi həqiqətən də sonra mən bir diqqət yetirdim. Gördüm ki, indi bayaq onu deyəcəkdim ki, bizim bir məşhur şovumuz oldu. Artıq indi deyə bilirik də, bütün maska şovu, mən çox maraqla izləyirdim. Mən defikti danışamam. Yəni, gələcəyinə dair hörmətli əməkdaşlar, burada müraciət edirəm. Yəni, bütün belə rahatlıqla çağıra bilərsiniz, ha? Və bütün sezon boyu var ki, o gözəl... Bütün məclislərə. Maska şovsunda bütün sezon boyu orada olsa mübahisə gedirdi. Sən axtarıblar, hə? Hə, mənim adımda o qədər çəkdilər ki, düşünürəm, bu mövzum biz orada. Çox gözəl olar. Olsaq da bildirməyəcəyik. Gözəl, gözəl. Pərvin Lətifov. Nə edeyim mən? Canım Arzum, Arzu çox gözəl bir bizə burada işarət edildi ya. Qarşıdan bayramlar gəlir, Aytən Məhərrəmova, Arzu xanım Əliyeva. Ciddiyiləri bərabər çağırmaq lazımdır efirə. Aytən, indi ölkə xaricindədir, amma bilirəm ki, zaman tapan kimi bizi izləyəcək. Ürəkdən salamlayıram mən Aytənimi, tələbələri ilə, uşaqlarla. Çünki onda, bax, o enerji söhbəti bayaq gələn kimi mən dedim, o tamamlayır da. Bizi bir arada tutan nədir? Həmin o gözəllik, o enerji. Və bir də sözü doğrudan da çəkinmədən bir-birimizə deyə biləcək insanlarıq. Ona görə mən düşündüm ki, onsuz da o studiyada heç kim mənə orada sözünü deyə bilməyəcək, amma o deyəcək. O deyəcək, elədi də. Girdi, çıxdı, qışqır, girdi, çıxdı, qışqır, dedim, ay Allah, adamın belə doğrudan da müəlliməsi ola. Və bugün Pərvin Lətifovun bir tələbəsi də bizimlə bərabərdir. Mən müntəzəm olaraq efirərə çıxan hər dəfə bir tələbəni çıxardıram. Niyə qədər? Bunlarda bir stimul olsun bu insanlarda, yəni tələbələrimin 30 yaş olanda var, 6 yaş olanda var, 35 yaş olanda var, məsələn, tanınmışlar da var. Kimi də axırız dəfə mən, bax, tanınmış simalar da var. Yəni, normal bir şeydir, da bu? Bilsən, niyə, mən o qədər həvəsindən gəlirlər dərsə, indi deyirəm ki, o günləri Dana, Durdana. Mən ona bir 7-8 klasik əsər örgətmişəm ki, örgənsin və səsinin quruluşuna müəyyən şeyləri dəyişmir. O günlər zəng edib ki, Pərvin müəllim, mən bir işim düşüb sizə, deyirəm, nədir valla? Deyir ki, mən YouTube-da bəzi zapislər var, onları necə sildirə bilərəm? Aaa, artıq bəyənmədiyi zapisləri. Deyirəm, onu silmək üçün birinci
Onu qoyan adamı tam ki siz. Yəni belə şeylər olur. Dərbin Lətifov, 4 dəqiqədən sonra növbəti reklam blokuna ayrılacaq. Neçə dəqiqə sonra? 4 dəqiqədən sonra. 4 dəqiqə sonra. Bəli. Mən tələbəm gəlsin, xahiş edirəm. Oxusun, onda olar elə. Əlbəttə ki, buyurun. Ondan sonra, bak Ülviyyə xanım buradadır. Mən Elza İbrahimovanın bir mahnısını ifa edəcək. 4 dəqiqəmiz var. Gəl. Canlı-canlı başlayın. Dəmir Qələbəylinin sözlərinə sən yadıma düşən. Bilirsiniz, bu mənim repertuarımın ən zirvəsində dayanan bir mahnıdır. İstəyirəm ki, gəlmir. Niyə ki? Ay, xoş gəlmişsiniz. Bu da sənə mikrofon. Buyur. Xeyr olsun, çok teşekkür ederim. Gül açar dünya güler, aleme nuru sepiler, sen yadıma düşende. Gül açar dünya güler, aleme nuru sepiler, sen yadıma düşende. Gece olsa, gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gece olsa, gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gün olar, gündüz olar, gündüz olar. Şefek eğer düz dünya, bir dünya mı kavuşar, dünya mı kavuşar? Sevinç dolu yüz dünya. Gün olar, gündüz olar, gündüz olar. Şefek eğer düz dünya, bir dünya mı kavuşar, dünya mı kavuşar? Sevinç dolu yüz dünya. Kaşınım sene yeter, kaş elim sene çatar, sen yadıma düşende. Kaşınım sene yeter, kaş elim sene çatar, sen yadıma düşende. Men tezeden, men tezeden gelerem, gelerem, sevme için hayata. Sevme için hayata ben tezeden, ben tezeden gelerem, gelerem. Sevme için hayata, sevme için hayata. Gün olar, gündüz olar, gündüz olar. Şefek eğer düz dünya, bir dünya mı kavuşar, dünya mı kavuşar? Sevinç dolu yüz dünya. Gündüz olar, gündüz olar. Şefek eğer düz dünya, bir dünya mı kavuşar, dünya mı kavuşar? Sevinç dolu yüz dünya. Ara saxır lililə dəstər dəstər külilə ara saxır lililə dəstər dəstər külilə mən yarımı mən yarımı sevmişəm şirin şirin dilinə aynacı canacı mən sənə qurbanacı sənə qurbanlaşım.
arasa ayırdılar, su ile doyurdular. Arasa ben senden ayrılmazdım, zulmü ayırdılar. Ben senden ayrılmazdım, zulmü bu eksprompt brief oldu da bildiniz yani. Değerli. Zara Hanım'a teşekkür ediyorum. Ben en çok hissedildiğim piyanistlerden biridir. Çok güzel, maşallah olsun. Ona göre de Arzu'nun, Arzu da böylesin, gelsin bura. Bizle okusun. Okuyak da. Arzu Hanım. Arzu. Ay ölürüm böyle eksprompt canlı canlı ifalar. Arzu. Ne okuyayım getir. Güzel Arzu. Arzu hayatı var. İki dəqiqə, hadi mən, bakalım. Bəli, bəli, mən Arzu xanım nə oxusa ona bəkvokallıq eləyəcəm bu gün. Məsələn, bu şey götürür. Borcumuz hazır. Pişir, pişir yəni. İndi ola bilər düzdür, vaxt çatmaz bişməyinə, amma borcumuz hazırdır. Əllərinə sağlıq, məcidim. Şimdi bütün baxmışam ki, sonra çıxardarıq onu. Bəli, əsli sümüklü borç. Dədə babas borcu. Musiqinin məşqini edirlər. Mən təşəkkür edirəm Mary Butika, minnətdaram başda Sabirə xanım olmaqla. Təşəkkürümü bildirirəm onlara. Bir dənəsiniz, bir dənəsiniz. Təşəkkür edirəm İDE-yə, Azərbaycan yerli brendi olan İDE hər zaman yanımızdadır. Və təbii ki, həm də İDE bizim hamımızın həyatındadır. Təşəkkür edirəm Azərko musiqi alətlərinə. Piyanomuz Azərkodandır. Həm satışı, həm kirayəsi mövcuddur. Bəli. Bəli, davam edə bilər. Bayramıya da xüsusi təşəkkürlər. Xüsusi təşəkkür, tamam olsun. Məhəmməd qardaşımız, səs rejissorumuz, təşəkkür edirəm. Arzuya bir dəqiqə, Arzuya repertuar seçdim, bir dəqiqəyə. Bir dəqiqəyə seçdim, hiss elədim ki, odur. Sənin hissiyatına şübhə yoxdur. O bu boyda bir cahanı yaradıp yaradıp yeri göğü asmanı yaradıp yaradıp o bu boyda bir cahanı yaradıp yaradıp yeri göğü candan nefes damardan
hem efsane mehabbet mehabbet Teşekkür edirəm hər birinizə. Hər birinizə minnətdaram. Kaş ki saatlarla sizi dinləyək. Kaş ki doğrudan da bu repertuarların ucu bucağı olmasın. Yəni ama hiç yorulmayın. Yox, deyirsiniz, çox sağ olun. Var olun, var olun. Teşekkür edirəm hər birinizə. Sabah eyni saatda yenə buradayıq. Respublikamızın əməkdar artisti Arzu xanım Əliyeva, Pərvin Lətifov və bütün saz dostlarımız. Minnettarım her birinize.